Şəhid Eynulla Nadirovun adına olan küçə təmirsiz və unudulmuşdur. Sabirabad rayon Eynulla Nadirov adına olan küçənin sakinləri Media TV-yə bildirirlər ki, aidiyyatı qurumlara müraciət etsələr də küçələrinə yol çəkilməyib. Sakinləri təqdim edirik, qarşı tərəfi dinləməyə hazırıq. Mikhailov Amirdir, Eynulla Nadirov küçəsində yaşayıram, Sabirabad rayonunun Eynulla Nadirov küçəsində yaşayıram. Gördüyünüz kimi, qarışma bizim küçələri dərbat günündədir. Bizim tələbimiz nədir? Biz dövlətdən, dövlət nümayəndələrindən artıq dərəcədə xahiş edirik. Bunlar da Sabirabad sakinləridir, Eynulla Nadirov küçəsinin sakinləridir. Bəli, biz buradan qardaş balalarımızı, evlatlarımızı əziyyət çəkib böyüdürmüşük. Göndərilir məktəbə, küçə çox pis vəziyyətlərdir, dərbat günündədir. Gedmək olmur, gəlmək olmur. Biraz yağış yağan kimi küçə püskünə qalır. Başqa küçələrə gətirib yolu çəkirlər, asfaltı vırırlar, bizim küçələrimiz qalır. Biz artıq dərəcədə xahiş edirik. Bir Azərbaycan evladı olaraq. Biz dövlətimizdən, dövlət nümayəndəsindən, zira başçısından artıq dərəcədə xahiş edirik. Bizim bu yollara nəzər eləsinlər. Biz başqa şey istəmirik ki, qardaş, biz haqqımızı tələb edirik. Bu bizim haqqımızdır. Biz Azərbaycan evladı olaraq, bizim bunlar Eynulla Nadirov küçəsinin sakinləridir. Hamımız bu küçədə yaşayırıq. Xahiş edirəm, çəkinən bunlar da görsünlər. Biz artıq da çox-çox xahiş edirik. Mən bunların da adından xahiş edirəm, öz adımdan da xahiş edirəm. Bu küçənin sakinlərinin adından xahiş edirəm, bu yola asfalt versinlər. Çünki bir minnavı, buradan məsələ bizim yolda. Asfalt vurmuyor, ama ara küçələrə girmiyor. Ara küçələrə girmirlər. Düz yolları vırırlar, kılıklarla yolları vırırlar, bizim küçələrimiz qalır. Bizə cavab olur ki... Gəldim, İspan müəllimlə danışdım. Bəli. Yəni konkret deyib ki, ancaq yolu vurasınız, qalan yerləri vurmayacaq. Hə. Yəni bu, burada da artı 60-70 ev yaşayanlar var. Sakin var. Burada yaşayanlar da. Onlar aralara girmirlər. Biz de, ben özüm hükümet içinde işleyelim. Yani başka şey istemiyorum. Yani gelip gelme olmadı piyada, maşınla gücüne gelip gelme. Bu derbat günde. Evet. Yani o belki de çekildi, bir görsün, bir cilalde bile kırılayacaklar ama bu arada, kabakçı aralarda girmeler etmişsiniz. Burası kardeş, şehit düşesidir. Bu güzel şehidin adınadır. Eynulla Nadirov düşesidir. Evet. En rayonda harada ne iş görülürse en ahırıncı bizim güzel gelmiştir. O da xahişdən, minnətdən sonra illər çəkir. Ondan sonra gəlib bağlı. Aralarda başırlanmalı. Aralarda bağlı. Heç bir gözəlləşmə yoxdur qardaş. Bağlı, göz qabaqlıqdadır. Mən yalan danışmıram ki, bağlı, cəmaat da buradadır. Bağlı, yolumuz bərbat günündədir. Stolbalarımız da var, tabi. İşin sisteminə bağlı, xahiş edəm, dənət çəkinə bağlı. İşinlama sistemi demək olar ki, nol vəziyyətindədir. Bizim əsas məsələmiz nədir? Bu yoldur. Bu yolumuz olsa, biz qardaş rahat gedərik. İşimizin, gücümüzün dalıyla balalarımız rahat gedər məktəbə, rahat təhsil alar. Olmaz axı belə qardaş, normal olunca. Biz dövlətdən başqa heç istəmirik. Bizim istəyimiz nədir? Bizim yollarımız lazım. Artıq da xahiş edirəm. Mən də bu qonşum Amilə sözündə qüvvət bizə yollarımızın bərpasını xahiş edirik. Dövlət nümayəndələrindən. Adım Mütəllimov Gülağa. Neçə vaxt yollarımız? Belə çox da. Heç bir təmir yox. Heç bir təmir olmayıb. Bax, şey, bir dəfə də. Bura birinci dəfə də asfalt çəkilir. Hələ çəkməyiblər. Hələ bu da bu çəkilir. Birinci dəfə hələ çəksələr, birinci dəfə olmaz. Bura çəkməyiblər, birinci dəfə yiyən qoxdur, bura çəkilmək yəni. Yəni, arsiyyətçilik qoyurlar da, bir kişiyə çəkilir, bir kişiyə çəkilir. O, çəkilir, deyirlər, bura asfalt düşmür.